Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər, müəllimlər, şagirdlər və biologiya sevərlər. Biz bu videomuzda sizinlə dəyər test toplusundan seleksiya bölməsinə ayrılan testlərin izahlarını verəcəyik. Amma izahlara keçməmişdən öncə qeyd etmək istəyirəm ki, 2025-ci ildə demək son miqya sertifikasiya qrupunu açıram. Dekabr ayının X-indən başlayacaq ilk testlərimiz. Demək, bu qrupda sadəcə 2-3 nəfərlik yer qalıbdır. Qoşulmaq üçün WhatsApp vasitəsilə 634 73 41 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Başlayaq indi testlərimizin izahlarına. Birinci sualda bizə deyilir ki, hansı sırada verilmiş bitkilərin müxtəliflik və mənşə mərkəzləri müvafiq olaraq Amerika və Asiya qitələrində yerləşir? Amerika və Asiya qitələrində yerləşir deyirsən. Qəhvə Amerikaya aid deyil, Həbəşistandır. Ananas deməli Cənubi Amerikadır. Yemiş Cənub-Qərbi Asiyadır. Elə cavabımız B bəndi olacaq. Yəni Asiya qitəsinin birinci Amerika, ikinci isə Asiya qitəsinin əlaqəlidir. Kartof Cənubi Amerika olsa da balqabaq demək Mərkəzi Amerikaya aiddir. Yəni bu burada pozuldu. Ona görə götürmədik. Çuğundur, deyək ki, Amerikanla əlaqəli deyil. Çuğundur burada Aralıq dənizi mərkəzinə aiddir, Asiya qitəsinə əlaqəli oldu. Ona görə buradan bunu çıxdıq. Qarğıdalı da mərkəzi Amerikadır, Amerika qitəsinə əlaqəlidir. Amma yer fındığı Cənubi Amerikadır, Asiya qitəsinə əlaqəli deyil. Yəni bu şəkildə qeyd etmiş olduq. Birinci sualda B bəndi. İkinci suala gəlmiş oluruq. Üçüncü suala gəlirik. İkinci sualda bizə deyilir ki, sxemə əsasən səhv bəndi müəyyən edin. Cənub-Qərbi Asiya mərkəzinə K aid olmasın, L-lə M aid olsun. Limon Cənubi Asiya tropik mərkəzinə aid deyil. Səhv deyil də, yəni bu doğrudur. Ona görə bunu çıxdıq. Buğda Cənub-Qərbi Asiya aiddir. Yerkökü Cənub-Qərbi Asiya aiddir. Üzüm Cənub-Qərbi Asiyaya aiddir. Amma burada mənfi qoyub, yəni aid olmasın deyibdir. Bu səhv gəlir, düz gəlmir. C bəndi olacaq. Cavabımız yemiş Cənub-Qərbi Asiyaya aiddir. Ona görə də bunu da götürmədik. Yəni cavabımız C bəndi. Üçüncü sualda gen mühəndisliyi deyir nədir? Yəni gen mühəndisliyi bir orqanizmdə olan müəyyən bir genin başqa orqanizmə köçürülməsinə əsaslanır və əmələ gələn orqanizmdə transgen orqanizm adlanır. Yəni genomu modifikasiya olunmuş orqanizm adlanmış olur. Yəni elə bizim burada cavabımız A bəndi olacaq. Dördüncü sualda deyir ki, uyğunsuzluğu müəyyən edin. Atla eşəkdən qatır alınır. Doğrudur. Arxarla merinosdan arxara merinos. İri buynuzlu qara malla yaqdan qaytaq alınır. Buğdayla çovdardan tirtikali alınır. Ağ balıqla cökədən ropşa kart balıq cinsi alınmaz. Burada bester alınmış olacaq. Bester balıq cinsi. Yəni cavabımız Y bəndi olur, uyğunsuz olan. Beşinci sualda Euler-Venn diaqramında uyğunsuzluğu müəyyən edin. Meyvələri kiçik və turş olur. Kitaykanın 1 doğrudur. Soyuğa davamlıdır. Kitayka 2 də doğrudur. Alma sortudur. Hər ikisi 3 də doğrudur. Meyvələri iri və şirindir. Sarı belfilerin bu da doğrudur. Belfiler kitayka sortu alınarkən bu bitkinin tozcuğundan istifadə olunmuşdur. Bu uji aid olacaq kitaykaya. Yəni 5 bura yox, bura aid olmalıydı. Çünki ata bitki kimi kitaykadan istifadə olunub. Sarı belfilerin yumurta hüceyrəsindən və yumurta hüceyrəsindən istifadə olunur. Bəli. Yumurta hüceyrəsindən istifadə olunur. Endosperm almaqında mərkəzi hüceyrəsindən istifadə olunacaq həmçinin. Uyğunsuzluq pozulub 5 də, yəni Y bəndi olacaq bizim cavabımız. 6-cı sualda uzaq hibridləşmə ilə alınmış avtotrof canlıdır. Təbii ki, öz-özünə deyək ki, öz-özünə qidalanan da, yəni bu şəkildə qeyri-üzüm maddədən üzüm maddə sintez edən. Burada cavabımız B bəndi tritikal olacaq. Buğdayla çovdanın hibrididir. Çaşıb ayrıq otu götürmüyor. Ayrıq otu uzaq hibridləşmədən alınmayıb. Uzaq hibridləşməni almaq üçün istifadə olunub. Buğdayla ayrıq otundan çox illik buğda alındı. Yəni buna diqqət etmək lazımdır.
7-ci sualda uyğunsuzluğu müəyyən edin. Fərdi seçmə öz-özünə tozlanan bitkilərə tətbiq edilir. Bu doğru bir fikirdir, götürmədik. Qohum olmayan çarpazlaşdırma müxtəlif növlər arasında aparıla bilər. Bəli, doğrudur. Uzaq hibridləşmə kimi aparıla bilər. Sonra e, demək, kütləvi seçmə heterozigot genotipli fərdlər, kütləvi seçmədə heterozigot genotipli fərdlər alınır. Alınır da, bu da doğru fikirdir də, yəni. Çarpaz tozlanan bitkilərə tətbiq olunur və heterozigot genotiplilik üzə çıxmış olur. Heterozigotluq artır. Deməli deyirik ki, qohum çarpazlaşdırma heyvanlarda sağ xətləri almaq üçün istifadə olunur. Bəli, heyvanlarda inbreedinqdə buna misal göstəririk də, əlamətləri möhkəmləndirmək üçün aparırıq. Bu doğru bir fikirdir. Yebəndədir, qohum olmayan çarpazlaşdırma inbreeding adlanır. Xeyr, qohum olan çarpazlaşdırma inbreeding adlanır heyvanlarda. Cavabımız Y bəndi olacaq. 8-ci suala gəlirik. Nöqtələrin yerinə yazılmalıdır. Plazmidilər bakteriyalarda olan xromosomdan kənar kiçik halqa şəkilli DNT-lərdir. Kitab cümləsidir, biotexnologiyanın içərisində verilibdir. Cavabımız D bəndi. 9-cu sualda insanlar tərəfindən seleksiya nəticəsində alınmayıb. Rob şakart balıq cinsi alınıb. Ascania rambulyesi alınıb. Sonra Qarabağ atı alınıbdır. Orlov atı alınıbdır. Rus Orlov löhrəm atı da, yəni. Amma ağ balıq təbii seçmə nəticəsində alınmışdır. Süni seçmə nəticəsində alınmayıb. Yəni seleksiya nəticəsində alınıb. Cavabımız nə olur? D bəndi olur 9-cu sualda. 10-cu sualda sxemə əsasən doğru bəndi müəyyən edin. Baxaq, birincidən başlayaq. Xromosom mühəndisliyinə aid olan fikir olmalıdır, müsbət qoyulubdur. Demək, birdə deyir ki, Y bəndi üçün verib bunu. Heyvanlarda uzaq hibridləşmə zamanı dölsüzlüyü aradan qaldırmaq üçün tətbiq olunur. Xeyr. Xromosom mühəndisliyi bitkilərə tətbiq olunar, heyvanlara tətbiq olunmaz. Və ətraf mühitin dəyişkən şəraitindən daha dözümlü formalar almaq üçün istifadə olunur. İnfeksiyon xəstəliklərə qarşı daha dözümlü formalar almaq üçün istifadə olunur. Y bəndi səhvdir. 2-yə baxırıq ki, 2 xromosom mühəndisliyinə aid olmamalıdır, mənfi qoyulubdur. Bir bitkilərə tətbiq olunur, bu doğru bir fikirdir. Amma aid olmasın deyibdir bura. Ona görə götürmürük, mənfi qoyublar. Üçüncüdə xromosom mühəndisliyinə aid olan fikir olsun deyib. Deyir ki, üçüncüdə homoloji xromosomlardan birinin və ya hər ikisinin dəyişdirilməsi ilə həyata keçirilir. Bu doğru bir fikirdir və müsbət qoyulduğu üçün elə cavabımız da bu götürülmüş olacaq. Dördüncüdə xromosom mühəndisliyinə aid olunsun deyir, müsbət qoyulub. Baxaq fikrimizə. Yalnız bakteriyalara tətbiq olunur? Xeyr, yalnız bitkilərə tətbiq olunur. Bu fikir doğru deyil, buna görə götürmədik. 5-ci deyir, aid olmasın, yeni sortlar alınır. Bəli, xromosom mühəndisliyinə yeni sortlar alınır. Amma aid olmasın istəyir, baxın. Aid olmasın istədiyinə görə də bunu da götürə bilmərik. Gəldik 11-ci sualda. Sort deyil. Yəni sort nəyindən alınır? Seleksiya nəticəsində. Yəni hansı seleksiya nəticəsində alınan sort deyil. Baxıram ki, burada verilənlərin hamısı seleksiya nəticəsində alınıb. Amma Ascania rambulyesi bu cinsdir. Merinos, zərif yunlu. Merinos qoyun cinsidir. Qohum olmayan növdaxili çarpazlaşma nəticəsində alınmışdır. Cavabımız D bəndi olur 11-ci sualda. Gəlirik 12-ci sualda. Deyir ki, Dolly'nin alınması zamanı surrogat ananın balalığına yerləşdirilmişdir. Somatik hüceyrəyə aid nüvə yerləşdirilmiş yumurta hüceyrə. Bəli. Bəli. Elə cavabımız A bəndidir. A bəndidir. Neyinirlər? Somatik hüceyrəsi istifadə olunanın nüvəsini götürürlər. Demək, yumurta hüceyrəsi istifadə olunanın stoplazmasına yerləşdirirlər və nəticədə elə diploid xromosom yığınlı zigot hesab olunmuş olur bu və bunu neyinirlər? Surrogat anaya yerləşdirirlər. Cavabımız elə A bəndi olacaq. 13-cü sualda qohum olmayan çarpazlaşdırma aparıla bilməz. Müxtəlif heyvan cinsləri arasında aparıla bilər.
müxtəlif bitki sortları arasında aparıla bilər. Mümkündür, niyə də aparıla bilməsin ki? Müxtəlif növlər arasında aparıla bilər. Öz-özünə tozlanan bitki ilə çarpaz tozlanan bitki arasında da aparıla bilər. Fərqli-fərqli bitkilərdir. Müxtəlif bakteriya ştamları arasında qohum olmayan çarpazlaşdırma aparılmaz. Cavabımız Y bəndi olaraq götürüləcək. Çünki bakteriyalarda çarpazlaşma yoxdur axı. Cinsi çoxalma yoxdur. Qamet yaranmaz. Yəni o şəkildə. Sonra gəldik 14-cü suala. Hansı bitkinin vətəni Cənub-Qərbi Asiyadır? Cənub-Qərbi Asiya aiddir. Üzüm, buğda, yerkökü, bir də yemiş. Burada da cavabımız nə olacaq? Y bəndi üzüm. 15-ci sualda uyğunsuzluğu müəyyən edin. Kalmıq cinsi qaramal cinsidir, bəli. Ropşa karp balıq cinsidir. Askan rambulesi qoyun cinsidir. Berkshire Askania donuz cinsidir. Turman toyuq cinsi deyil. Göyərçin cinsidir. Şəklin üzərində verilib 11-ci sinifdə seleksiyanın 2-ci paraqrafını səhv etmirəmsə, oradan qeyd olunur. Göyərçin cinsi. 16-cı sualda dil dölsüzlüyü poliploid üsulu ilə, yəni Karpaçenko ilə aradan qaldırılmış tetraploid hibridin somatik hüceyrəsində 44 dənə xromosom var. Yəni bunun 4N-i bərabərdir nəyə? 44-ə. Bir bu hibridin əmələ gəlməsində iştirak edən birinin qameti 12 ədəddir. Qameti 12 ədəddirsə, yəni N-i bərabərdir 12 ədədə. Onda 2N-i nə olacaq? 2N-i olacaq 24. Yəni 4N-i əmələ gətirən bitkilərin birinin diploid xromosom yığını 24-dür. Yerdə qalan nə olacaq? 4N-dən 2N-i çıxanda qalır 2N. Nə olacaq? 44-dən 24-ü çıxanda qalacaq 20. Bir digər bitkinin somatik hüceyrəsində neçə xromosom saymaq olar? Cavabımız B bəndi, yəni 20 olaraq götürüləcək. 16-cı sualda. 17-ci sualda homoloji sıralar qanununu kim kəşf etmişdir? Vavilov kəşf etmişdir taxıllar bitkisinin taxıl bitkilərinin üzərində. 18-ci sualda. Bax, bizə verib başçoğan, çuğundur və turp veribdir. Mənşə mərkəzini istəyir. Bura nədir? Aralıq dənizi mənşə mərkəzi. Ay dili başçoğan, çuğundur, turp, kələm, noxud, bir də zeytun. Bu üçün bitkilər aid idi. 19-cu sualda somatik hüceyrəsində homoloji xromosom cütü olmur. Homoloji xromosom cütü olmur. Cavabımız qatır. Homoloji xromosom cütü olsaydı bunlarda nə olardı? Döllülük üzə çıxmış olardı. Döllü nəsil əmələ gətirərdi. Amma homoloji xromosom cütü olmadığına görə nədir? Dölsüzlük üzə çıxmış olur. Uzaq hibridləşmənin alınıb deməkdir. Yəni bu sualın cavabı. 20-ci sualda cədvələ əsasən eyni genotipdə olanların müəyyən edin mutasiya baş verməyib. Yabanı Usturiya cır armudu növünün yarpaq hüceyrəsinin genotipi, Berry Royal armud sortunun kök hüceyrəsinin genotipi, qış beresi armud sortunun inkişaf etdiyi toxumun qabıq hüceyrəsinin genotipi, qış beresi armud sortunun inkişaf etdiyi toxumun rüşeym hüceyrəsinin genotipi. Məsəl üçün, mən yabanın Usturiya cır armudu növünün yarpaq hüceyrəsini götürürəm böyük A, böyük A. Genotip olaraq. Berry Royal'da kök hüceyrəsini götürürəm kiçik A, kiçik A. Qış beresi bunlardan zigotun yaranmasıdır da, düzdürmü? Bunlardan alınıb qış beresi. Amma burada deyir ki, bu armud sortunun inkişaf etdiyi toxumun qabıq hüceyrəsinin genotipi. Qış beresində ana bitki yabanı Usturiyadır. Toxumun qabıq hüceyrəsi də mayalanmadan əmələ gəlmir. Ona görə ana bitkinin xüsusiyyətini daşıyır. Ona görə Z də olacaq böyük A, böyük A. Rüşeym hüceyrəsi isə zigotdan yaranır. Yəni, anadan götürəcək böyük A-nı, yabanı Usturiyadan. Atadan da götürəcək kiçik A-nı. Hansının genotipi eyni oldu? X-la
Z'dir. Yəni cavabımız C bəndi olacaq. 21-ci sualda səhv fikri müəyyən edin. Plazmidilər öz-özünə bölünə bilmir. Niyə görə bölünə bilməsin ki? Halqa şəkili DNT-dir. Kiçik formada olsa da öz-özünə bölünüb özünü törədə bilir. Ee, Düzdür. Bu nədir? Xromosomdan kənardır, amma yenə də halqa şəkili DNT-dir. Yəni bu da. Ona görə də öz-özünü bölünüb törədə bilir. Cavabımız A bəndi səhv fikir kimi verilir. 22-ci sualda seleksiya nəticəsində alınmış mikroorqanizmlər adlanır ştam. Yəni cavabımız C bəndi. 23-cü sualda dölsüzlüyü poliploid üsulu ilə aradan qaldırılan hibridin somatik nüvəsində xromosom sayı X-dir. Əmələ gəlməsində iştirak edən bitkilərdən birinin yarpaq hüceyrəsinin nüvəsində xromosom sayı M-dir. Əmələ gəlməsində iştirak edən digər bitkinin qametində xromosom sayı N-dir. Qametində N-dirsə, somatik hüceyrəni tapmalıyam. Burada somatik hüceyrə nə olacaq? Yəni bunun 2N-i bərabərdir M-ə. Amma bunda elə N haploid saydır. Bunu 2 dəfə artırmalıyam ki, diploidə gətirək. Bunun 2N-i yəni elə olmalıdır 2N şəklində göstərilməlidir. Diploidi. Və 2 diploidi toplayanda nə edəcəyik? M-in üzərinə növbəti 2N-i gəlməliyik. O da cavabımız olaraq B bəndi götürülməlidir. 24-cü sualda yenə Karpachenko üsuluna aid olan bir məsələdir deyəsən. Mayalanmadan bilavasitə əvvəl spermilər daxil olmamış ruşeym kisəsi hüceyrələrindəki xromosomların ümumi sayı 56 olan bitki. Tamam. Mayalanmadan bilavasitə nə var? Bu spermlər ruşeym kisəsinə daxil olmayıbsa, demək burada 7 hüceyrə olur, 8N xromosom olur. 8N-i 56 yazıblarsa, N-imiz də bərabər olacaq 7-yə. 2N-imiz də bərabər olacaq 14-ə. Yarpaq hüceyrəsinin nüvəsində 28 xromosom olan bitki ilə tozlandırılıb. Demək, elə digər bitkinin də 2N-i bərabərdir 28-ə. Deyir, alınan hibridin dölsüzlüyü poliplodiya üsulu ilə aradan qaldırılmışdır. Bu hibridin somatik hüceyrəsinin nüvəsində neçə xromosom saymaq olar? Elə poliploidiyanı birbaşa 2 dəfə xromosom sayını azaldıb qametə gətirək, sonra 2 dəfə artırmağın bir mənası yoxdur. 2 dəfə azalt, sonra 2 dəfə artır. Nə edirik? Elə diploidləri toplayarıq da, yəni 14-ün üstünə 28 gələrik. Cavab versiyamız eləyər 42 D bəndi. 25-ci sualda deyir, doğru münazirəni müəyyən edin. Tədqiqatçılar şəkildə təcrübə ilə neynəmişdilər? İnsanın böyümə hormonu olan somatotrop hormonunu sintez edən geni sıçovulun zigotuna köçürüb onu daşıyıcı anaya yerləşdirmişdilər və təcrübə nəticəsində alınmış sıçovullar ölçücə böyük olmuşdur. Yəni ki, bu 25-ci sualın cavabı bizdə D bəndidir. Heyvan hüceyrəsində aparılan genetik dəyişmələrin orqanizmlərin bir sıra yeni əlamətlər qazanmasına səbəb olduğu öyrənilmişdir. Bəli, bəli. Somatotrop sintez edən geni sovla yerləşdiriblər, onda yeni əlamət qazanılıbdır. Daha böyük ölçüdə balalar dünyaya gəlibdir və 3 nəsil demişdik ki, bu nə olubdur? İzlənilibdir. Bu şəkildə qeyd elədik. 26-cı sualda deyir, sxemdə sual işarəsinin yerinə yazılmalıdır. Vavilova görə mənşə mərkəzi Aralıq dənizidir. Meyvəsi çox toxumludur. Toxumlarından qida kimi istifadə olunur. Aralıq dənizi mənşə mərkəzi dediyinə görə yer fındığın həmən çıxdım. Yer fındığın çıxdım. Çox toxumlu dediyinə görə zeytunu da çıxdım. Kələm turp, buynuz meyvədir. Noxud, deyək ki, nədir? Paxla meyvədir. Və toxumlarından qida kimi istifadə olunur. Deyirsə, turpun da, kələmin də toxumundan qida kimi istifadə edilməz. Turpun biz yarpaqlarından istifadə edirik. Şəklini dəyişmiş ehtiyat qida maddəsi toplayan yarpaqları, kələmin
Turpun isə meyvə kökündən istifadə edirik. Amma noxudun həqiqətən də toxumlarını yemiş oluruq. Cavabımız Y bəndi. 27-ci sualda düzgün fikri müəyyən edin. Saf xətlər arası çarpazlaşma dölsüzlüklə nəticələnir. Xeyr. Heterozis effektinə malik döllü formalar yaranır. B bəndində seleksiya latın sözü olub bölgü deməkdir. Xeyr, seleksiya sözünün mənası seçmə deməkdir. Ona görə bu da səhv fikirdir. C bəndində kütləvi seçmə heyvandarlıqda tətbiq edilmir. Bəli, ancaq çarpaz tozunu olan bitkilərə tətbiq edilir. Qarğıdalı kimi, çoxdar kimi və s. bitkilərə tətbiq edilər və heterozigotluluq üzə çıxar. D bəndində, bu doğru cavabdır. C bəndimiz bizim doğru cavabdır. D bəndində növdaxili çarpazlaşmada alınan nəsil dölsüz olur. Bu doğru bir fikir deyil, döllü olur. Nəyə görə dölsüz olsun ki? Səhv fikirdir. Y bəndində deyir ki, bitkilərdə öz-özünə tozlanma nəticəsində heterozigot formaların sayı artır. Xeyr, heterozigot yox, homozigot formaların sayı artacaq. Cavabımız Y bəndi. C bəndi olacaq burada. 28-ci sualda uzaq hibridləşmə yolu ilə alınmayıb. Təbii ki, arxardır bizim cavabımız. Təbiətdə rast gəlinən bir növdür, vəhşi dağ qoynudur. Ona görə cavabımız Y bəndi. 13 dənə də açıq sual var əzlərim. Bunu da buradan qeyd edək deyək və testlərimizin izahlarını yekunlaşdıraq. Deyir ki, çovdarla yumşaq buğdanın çarpazlaşdırılmasından alınan hibridin dölsüzlüyü Karpachenko üsulü ilə aradan qaldırılmışdır. Bu hibridin kökünün bölünmə zonasındakı bir hüceyrənin mitoz bölünməsi zamanı metafaza mərhələsində neçə xromatid olduğunu tapın. Çox rahat. Çox rahat. Baxaq da. Demək, çovdarı verib 2n bərabərdir 14. Çarpazlaşdırır, yumşaq buğda 2n bərabərdir 42. Bunun eni bərabərdir 7-yə, bunun da eni bərabərdir 21-ə. Bunları toplayanda 2n bərabərdir 28 xromosomlu dölsüz hibrid. Karpachenko tətbiq elədik. 2 dəfə artırdıq, oldu 4n bərabərdir. Nə qədər? 56 xromosom. Mitozun metafaza mərhələsində xromatid sayı xromosom sayından 2 dəfə çox olur. Ona görə 56-nı vururam mən 2-yə, cavabımı tapıram 112. Yəni birinci sualın cavabı olacaq 112. Davam edirik. İkinci sualla. Dölsüzlüyü poliploid üsulü ilə aradan qaldırılan tetraploid hibrid verib somatik hüceyrəsində 56 dənə xromosom var. Yəni mənim 4 enimi verib nə qədər? 56. Bu hibridin əmələ gəlməsində iştirak edən bitkilərdən birinin diploid xromosom sayı 36-dır. Yəni bunun əmələ gətirən bitkilərdən biri 2n bərabər 36-ya, digər 2n onda nəyə bərabər olacaq? 20-yə, 56-dan 36-na çıxdı. Digər bitkinin mayalanmadan bilavasitə əvvəl rüşeym kisəsindəki hüceyrələrin cəmi neçə xromosom olmuşdur? Spermlər rüşeym kisəsinə daxil olmuyor. İndi burada 2n20-dirsə, enimiz 10-dur. Mayalanmadan qabaq rüşeym kisəsinə spermlər daxil olmayanda 7 hüceyrə 8n xromosom yığını olmuş. 8n-dəki n-i yerinə gətirib onu yazsam, 8-i vursam ona cavabımızı deyəcək 80. Üçüncü sualda bizə deyir ki, cədvələ əsasən x-i tap. Tritikali 56-dır, diploid xromosom sayı, çovdar 14-dür, yumşaq buğdanı istəyir. Yəni bizim 4 enimiz burada 56-ya bərabərdir. Bu 4 eni yaradan bitkilərdən birinin diploid xromosom sayı 14 veribsə, digərinin diploid xromosomu 56-dan 14-ü çıxacaq və tapacam ki, 42 imiş. Dördüncü sualda deyir ki, dölsüzlüyü x istəyir buradan.
Dölsüzlüyü aradan kaldırılmış tetraploid növlərarası hibridin yarpaq hücrəsində xromosom sayı 28'dir. Yəni bizdə 4'ün bərabərdir 28 göstərir. Birinci növün yumurta hücrəsinin xromosom sayı 8 verilibdir. Yumurta hücrəsi 8-dirsə bunun 2 eni də bərabər olur 16'ya. 28'den 16'nı çıxanda ikinci bitkinin diploid xromosom sayı qalır 12. Mərkəzi hücrənin özü də ilə diploid olduğuna görə elə x-in qiyməti də nəyə bərabər olacaq? 12'ye bərabər olmuş olacaq. Beşinci sualda deyir ki, nöqtələrin yerinə uyğun gələn sözlərin düzgün ardıcıllığını müəyyən edin. Mitsurin ana bitki kimi bir dəqiqə. B2 taykanın alanda ana bitki kimi yox. Demək, ata bitki kimi taykandan istifadə eləmişdir. 4. Ana bitki kimi sarı belfilerden. 1. Deməli, sarı belfiler nəyi? Sortu istifadə edib 5 ve belfiler tayka alma sortunu 2 almıştır. Ardıcılığımız 4, 1, 5, 2 şeklinde gösterilecek. Altıncı sualda cədvələ əsasən doğru olanları seçin. Cənubi Asiya tropik mərkəzinə aiddir. Düyü 1 doğrudur. Söv. Aralıq dənizi mərkəzinə isə aiddir. Baş soğan və noxud. 1, 5, 6 doğru olanlardır. 7-ci sualda sxemə əsasən yanlış olanları müəyyən edin. Mərkəzi Amerika mərkəzi. X bütün aiddir, müsbət qoyub götürməyəcəyik. Səhv deyil yəni. K balqabaqdır. Balqabaq Mərkəzi Amerikaya aiddir, müsbət qoyulubdur. Üst-üstə düşdük, götürmədik. Z kələmdir deyir. Kələm Mərkəzi Amerika mərkəzinə aid deyil, aralıq mərkəzinə aiddir. Z-də müsbət qoyub bir aid olsun. Aid olmadığına görə biz 3'ü götürdük. Səhv oldu yəni. Y deyib kartofdur. Kartof Cənubi Amerikadır və aid olmasın deyib. Doğru olduğuna görə götürmədik. Yəni aid deyil, mənfi qoyuldu. Uyğunluq pozulmadı. 5'te Y qarğıdalı deyibdir. Qarğıdalı Mərkəzi Amerikaya aiddir, amma mənfi qoyub. Deyir, aid olmasın. Səhv verilib. Ona görə bunu da götürdük. K'ya üzüm qoyub. Üzüm Cənub-Qərbi Asiyadır. Mərkəzi Amerikaya aid deyil. Amma müsbət qoyub da K'ya deyib aid olsun. Bu da səhv bir fikirdir. Üst-üstə düşmədi. Ona görə yanlış fikir kimi 3, 5 və 6'nı götürəcəyik. Davam edirik 8-ci sualda. Vavilova görə verilmiş bitkilərdən hansılarının müxtəliflik və mənşə mərkəzi Amerika qitəsində yerləşir? Kartof Cənubi Amerikadır. Tütün Mərkəzi Amerikadır. Yer fındığı Cənubi Amerikadır. Cavabımız 1, 5, 6 şəklində götürmüş oluruq. 9-cu sualda. Demək, birincinin yerinə nə qoyulmalıdır? Fərdi seçmə. İkincinin yerinə metodiki seçmə. Birincinin yerinə fərdi seçmə yox, süni seçmə. Metodiki seçməyə də fərdi seçmə və kütləvi seçmə aiddir. Demək, birə süni seçmə var. Düzgünü istəyir də 2. 2'ye metodiki seçmə var 4. 3'e də fərdi seçmə var 5. Cavabımız 10-cu sualda nə olacaq? 2, 4 və 5. Mən arada 9-cu sualı unuttum izah vermək. Mitsurin yeni bitki sortları alarkən tohumcuğundan istifadə edib. Yəni ata bitki hansıdır? Bir royal armut sortu və çitayka alma sortu. Cavabımız 1 və 3 olaraq götürüləcək. 11-ci sualda Vavilova görə eyni müxtəliflik və mənşə mərkəzinə aid olan bitkiləri seçin. Burada mən görürəm nəyi? Qəhvə Həbəşistandır, banan Həbəşistandır.
Ona görə də cavabımız 2, 4 olaraq götürürəm. Zeytun Aralıq dənizi. Ananas Cənubi Asiya. Alma qırmızı meyvələr demişdik, Şərqi Asiyaya aiddir. Kakao da nədir? Mərkəzi Amerikaya aiddir. Gəldik 12-ci sualda uyğunluğu müəyyən eləməliyik. Demək, baxırıq. Növ sayına görə ən zəngin mərkəzdir Cənubi Asiya tropik mərkəzi. 2-yə aid oldu A. Badımcan bitkisinin mənşə mərkəzidir Cənubi Asiya tropik mərkəzi. 2-yə aiddir B. Zeytun bitkisinin mənşə mərkəzidir Aralıq dənizi. 3-ə aiddir C. Ən az növ sayına malik mərkəzdir Həbəşistan mərkəzidir. Bu heç birinə aid deyil. Çay bitkisinin mənşə mərkəzidir Şərqi Asiya mənşə mərkəzi. 1-ə aid oldu Y. Demək 1-ə Y, 2-yə A, B, 3-ə də C aid oldu. Gəldik 13-cü və sonuncu suala. Baxırıq. Alman bitkisinin müxtəliflik və mənşə mərkəzidir. Şərqi Asiya mərkəzi 3-ə aid oldu A. Asiya qitəsində yerləşir hər ikisi. 2-yə aid oldu B. Mədəni bitkilərin müxtəlif mənşə mərkəzlərinin növ sayına görə ən zənginidir heç biri. Bu Cənubi Asiya tropik mərkəzinə aid olan fikirdir. Şərq yarımkürəsində yerləşir. Baxıram ki, hər ikisi Şərq yarımkürəsində yerləşir. Doğru bir fikirdir. Yemiş bitkisinin müxtəliflik və mənşə mərkəzidir Cənub-Qərbi Asiya. 1-ə də Y aid oldu. Belə, əzizlərim, bu dəfəki test izahlarımızdan bu qədər. Sağ olun, hələlik.